Azərbaycan jurnalistlərinin martın 10-da Bakıda keçiriləcək 7-ci qurultayında Azərbaycan mediasını narahat edən məsələlər diqqət mərkəzində olacaq. Mətbuat Şurasının sədri Əflatun Amaşov jurnalistlərə açıqlamasında belə dedi. Müasir Azərbaycan jurnalistikasının problemlərinin müxtəlif istiqamətlərdə olduğunu deyən sədr bildirdi ki, qurultayda Azərbaycan mediasının iqtisadi gücünün artırılması yolları geniş müzakirə olunacaq. Bu, reklam bazarının genişlənməsi ilə bağlıdır, qəzetlərin satışı düzgün təşkil olunması ilə bağlıdır. Və jurnalistlərin peşəkarlığının artması ilə əlaqədar təhsilin yenidən qurulması ilə bağlıdır. Eyni zamanda biz mütləq region mətbuatına da diqqət artırmalıyıq. Bugün region mətbuatında çox ciddi problemlər var. Mətbuat Şurasının sədrinin sözlərinə görə, ictimai fikrin formalaşmasında əsas rolu onlayn jurnalistika oynayır. Reklam bazarının düzgün qurulmaması həmin media qurumlarının reklamdan gəlir əldə edə bilməməsinə səbəb olur. Əflatun Amaşov reklamla təmin olunana dək dövlətin onlayn mediaya yardım etməsini məqsədə uyğun hesab edir. Biz o yardımı edə bilməsək, hazırki şəraitdə onlayn media daha çox ayrı-ayrı qrupların nəzarətində ola bilər. Biz istər iqtisadi qruplar olsun, digər yönlü qruplar olsun, ayrı-ayrı insanların nəzarətində ola bilər və eyni zamanda Azərbaycanda marağı olan kənar təşkilatların, ölkədən kənarda yerləşən qurumların nəzarətində ola bilər. Biz bu problemi həll etmək üçün mütləq indiki şəraitdə onlayn jurnalistikanı dövlət tərəfindən maliyyələşdirməliyik. Qeyd edək ki, 7-ci qurultayın iştirakçıları bugün Fəxri Xiyabanda milli lider Heydər Əliyevin xatirəsini yad edib, məzarı önünə əklir qoyublar. Qurultay iştirakçıları Əkinçi qəzetinin yaradıcısı Azərbaycan mətbuatının banisi Həsən Bəzərdabinin məzarı önünə də əklir qoyub, böyük mütəfəkkirin xatirəsini anıblar. Xəyali Əziz, Əli Surxayoğlu, CBC.